Demək, Zeyfura xanım da işte da, nəsə belə oldu ki, bunlar artık ulduzlar barışan ərəfə idi. Qız zəng elədi, dedi ki, Arif bəy bütün onlara yalan deyir, 4 dəfə evli olub, 2 dəfə həyat yoldaşı ölüb, birindən ayrılıb, mənə baxmayıb, ondan sonra filan peşməkan. Kişi də qayıtdı ki, sən mənə nə dediniz siz ona, nə cavab veririz, mikrofon götürün, ya da salam eləyək balaca. Heç, məndə talih gətirmirdi. Yaxşı, birincisi, yaxşı arvad olmayıb. Heç, qızı da onun xəsiyyətində böyüb, ayrı yaşayıblar. Yəni, mən onlarla 40 ildə ayrılmışam, 40 il, 30-40 il. Mən deməzdim ki, o mənim evlənməyimə mane olacaq. Mane olub, sonra da zəng eləyib ki, dedi, gördün neynədim? Hələ dedi, gördün neynədim? Ona görə də dedim, neyinə dedim ki? İlk Arif dayı axsaqqalımızdır da, yəni biz ona təbii ki alqışlayırıq ki, bu yaşda ona dəstək lazımdır, belə deyir də, yol yoldaşı lazımdır. Amma kəş ki Arif dayı ilk gündən, yəni necə var, o cür desəkdi, onsuz da heç kim sizi qınaya da bilməz, qınama haqqımız da yoxdur. Çünki hər kəsin, İlgiz bəy az öncə dedi ki, hər kəsin bir keçmişi var. Yəni bu sizin keçmişinizdir. Nə olardı, olduğu kimi deyərdi, sabah o zəng gələndə siz bugün Zenfira xanımın tərəfindən suallarla dolu bir düşüncəyə sahib olmazdınız da, bugün o Zenfira xanımın yerinə başqası da olsa eyni düşüncələri düşünər ki, indimiz yalandan başlayıbsa, gör sonra nələr olacaq. Gələk o düzdür. İlk gündən, yəni kəş ki bunu ilk gündən deyəriz. Daha 4 dəfə evlən. Belə fikirlər. İkram əm, indi həyat belə gətirib də. İndi həyatı belə gətirib. Cavanlıq şəkilini göstərir. Bəh, bəh, maşallah. Şamol sayıb oxşuyur. Yox, yəni burada bir qeyradi bir şey yoxdur zaten. Üçün saxladım. Mikrofonla danışın. Öbürsülər 15 il yaşadı mənəm. Pis olsuydu. Mikrofonla danışın. Arif dayı, mikrofonla danışın. Bir il yaşayıb ayrılardı da. İkinci 15 il yaşadı. İkinci nə oldu? Birinci ilə başa düşdü. İkinci rəhmətə getdi də. İkinci xərçəng oldu. Mənim belə xəstə. Vay, o da rəhmətə getdi. Daha üçüncü ilə evlənəndə, həkimə gedəndə dedi, bundan uşaq olmayacaq. 6 ay da evlənmişdim. Sonra mənə dedi ki, Arif, istəyirsən at məni. Deyirəm, yox, mən almamışam ki, səni atım. Atmadın onu. Dedim, yox, deyir, uşaq olmayacaq mənim. Deyirəm, eyb yoxdur, nə olar? Sənlə ömrümün axırınacaq yaşayaram. Bəs dördüncü? Dördüncü alınmayıb, xəsiyyətim alınmayıb onun. Onunla da 7-8 il yaşadım. Onunla xəsiyyətimiz tutmuyor. Zeyfura xanım, mikrofonu götürün. İfşo. Münasibətiniz bu məsələdə? Yox, mənə ki, alınmaz. Uşaq hansı evlilikdə? Ona görə ki, 4 dəfə evlil olmalıdır. Yalan söhbətlər çoxdur. Siz ki, mənə düzü gedin şah üçün. Mən... Yox, alınmaz. Bilirsiniz, mənimcə də ərim yoldaşım olub. Necə yoldaşın olub? Bilirsiniz də, bilmədiniz. Yoldaşmıdır. Daha adını çəkmə. Alınmaz. Yalan olmasın. Mən dedim, yalan olsam qaçacaqam. Çox yalanlar oldu. Mən quş göydə tutmuyum. Çay içəndə tuta bildiniz, yoxsa bizim veriliş açılandan sonra bildiniz. Yox, alınmaz, alınmaz, İlgis mənim alınmaz. Yox, deyirəm, çay içəndə quşu göydə tutdun, yoxsa... Söhbət elədik, çay içdik. Dedim, şey deyirəm, parkamat edirəm maşınlar, nə deyib parkamat? Park, hə. Mənki də alınmaz, məsəl üçün, bu başqa şeydir, bunda başqa tədəqə. Xoşbaxt olsun. Mənki başqa, məsəl üçün, mən baxıram, mənim yoldaşımın 52 yaşı olardı, rəhmətliyim. 3 manat, 5 manatdan ailə olar. İndi mən 3 manat qazanıram, 5 manat qazanıram. Nə qədər istəyirsiniz, günə 100 manat, 100 manat. Mən işləsdəmirəm, şey dolandırar. Hədə, indi onu da qazancadır da. 3 manat, 5 manat, heç də pis olduq ki, kişi işləməsin. Sizin kişiniz belə saxlayıb deyə, o da sizi elə saxlayacaq bir durum yoxdur. 3 manat, 5 manat, onun da imkanı, maddiyyatı ona çatır. Valla adam, xanımlar var ki... Haftada 3 manat, 5 manat da dolanmaq olar. Deyirəm, Allah canı sağ eləsin. Süleyman müəllim işə götürdü məni. İşləyirəm də... Hansı Süleyman müəllim? Bu maşının gəsi. Hə, mikrofonu yaxın tanıdı. Hər şey yaxşıdır, amma bunu alınmaz da. Çünki xəsiyyətimiz də tutmaz. Sən gündə nə qədər pul Bu kitabı bağlayalım. Yox, ümumiyyətlə soruşam. Yaxşı, bu kitabı bağladıq. Mən pul üçün danışmıram, kişi öyü saxlayar. Düz deyil. Arvatı kartuşu qabağı yeməyəcək ki. Öyə gələndə, mən nə deyim, özü başa düşünmədi, mən nə deyim, İlgiz mən, özünüz də bilirsiniz. Yox, o nə bilir ki, mən evi necə saxlayıram. Mən evi neçə arvat olubsa, xəstə olub. Az ol, 4 dənə vaxt işinə meynirəm.
Heç nədən körlük çəkməyib arvad. Heç vaxt, heç nəyə möhtac olmayıb. İndi bu tanımır məni, mən də istəmirəm tanıyım. Nəyə lazım? Güclən şey. Çox xoşbaxt olsun. Yoldaşı axtarın. Hə, açan düşərmən. Hələ siz davam edin. Tələs verməyə, valla, bax, belə bayırda da yaxşı, indi münasibətiniz necədir? Biz mənim Allah can sağ eləsin. Burada oturanlar tamaşaçılardır. Yaxın Allah kömək olsun, hamıya kömək olsun. Bir mikrofon ver tamaşaçılar fikrini öyrənə. Nə bilim, hamıya. Biz bizi Arif Bey tamaşaçılara da Allah canını sağ eləsin. Hə? Danışmaq istəmirsən? Mən qarışmam, mən deyəm. Yox, məsələ yox. Bu məsələni bitirdik. Bitti bu. Ümumiyyətlə Arif Bey'in, məsələn, o yaşadıqlarından dolayı necə düşünürsünüz? Biz onu verilişdə saxlasaq, ona kömək eləsək ki, ailə qursun. Biz düz etmiş olarıq ya səhv etmiş olarıq? Məncə düz etmiş olarsınız. Düz etmiş olarsınız. Siz... Çünki o sizə ümid bağlayıb gəlib. Ver, aha. Quran-ı Kerimdə də qeyd olunub ki, yalan o vaxtı danışarsan ki, həyatın təhlükə altında olalı. Öz həyatını xilas eləmək üçün bu, yalan danışmalısa. Biz mənim kişinin təhlükə altında, tankla gəlb çıxmışmışsınız. O mənədə yoxdur. Yəni yalan nəyə lazımdır? Burada o keçərli deyil. Siz deyən başqa bir məsələdir. Siz deyən, məsələn, insan qalır. Yalan. Deyir ki, şahid, görsən ki, artıq qan məsələsidir. Burada biri digərini öldürə bilər, xətər yetirə bilər. Gəlirlər, şahiddən soruşurlar. Başa düşürəm, biz düz danışmaq başqa şeydir. Bax, hərdən deyirlər ki, düz-düzdə qalar atalar sözü. Yalandır. Atalar elə söz deməyib. Atalar deyib ki, düz-düzdə qalar. Düz-düzdə qalar. Sən düz ol, həmişə düz qal. Yəni ki, düzdə qalar. Hə, o da yalan sözdür. O da yalan sözdür. Atalar, çox atalar sözlərini təhrif ediblər. Biləsiniz, biz bildiyimiz kimi deyil. Məsələn, indi ağım deyir, eşşək nə bilir, zəfəran nədir? Zərpalan. Həqiqətən, o zərpalandır. Bəli. Deyir, su böyüyün, yol kiçiyin. Elə deyil. Çox atalar sözləri var ki, bizə səhv təbliğ ediblər. Ən biclik düzlükdür. Ay, sağ ol. Ən biclik düzlükdür. Ən böyük biclik düzlüyüdür. Bəli. Ay, sağ olun. Ona görə də, məsələn, yalan danışmaq, bu filan, bunlar yaxşı hal deyil. Yaxşı, Arif bəy, biz sizə kömək eləyəcəyik. İnşallah gəlin hər gün, narahat olmayın. Artıq biz, sizin daha burada qorxacaq bir yeriniz yoxdur. Çünki yox, daha hər şey... Canınızı sağ eləsin, evlənmək problemi... Görürsün necə rahatsın. Veriliş, ay, Arif bəy. Maralı deyənə mən gəlirim. Yaxşı elə, Arif mənim. Görürsün necə rahatsın indi. Gözün arxada qalmır. Qorxu oturmuyorsan ki, kimsə zəng eləyər və yaxud kimsə nəsə deyər, düzdür? Belə əvvəldən bunu qəşən özün deyərdin. Burada belə bir... Dedim, 40 il keçmişdim. Nə 40 il? Dedim, 40 il dillənmədik. 40 il dillənmədik. Bəli. İndi dillənmədik. İndi keçək Zeymə xanıma. Ay, Zeymə xanım, götür mikrofonu. Sizin yoldaşınız imkanlı adam olub, hə? Əvvəl. Ya necə, nə mənada deyirsiniz, kim olub? Belə deyirsiniz? Pullu kişi olub. Yox, neçün kişinin pulu olar da. Hə, pul olar, əlbəttə, hə. O düzdür. Ay, Elgiz mənim, kişinin pulu olar da. İndi pulu, bir kişinin pulu yoxdur, o bəyəm, onu sağ... Hə? Pul olmayan kişi deyil. Deyil, pul olmayanı biz kişi hesab eləmirik. Niçün? Pensiya alsın, hə. Bir yaxşı yerdə işləsin. Maşallah. Bilirsiniz, mənə tay olsun da, Elgiz mənim. Aydın, Zeyfra xanım, sizin ehtiyaclarınız nə qədərdir ki, ayda siz... Nə qədər istəyirsiniz, bəy əfəm? Onu deyə bilmərəm. Təxmini. Özüm işləyib, özümü saxlamışam. İndi qulaq asın, siz məsələn belə daş-qaş taxmağa meyilli adam deyilsiniz. Özünüz bilirəm, dieta saxlayan adamsınız. Gündəlik sizin yemək xərciniz nə qədərdir? Yeməkdən başlayın. Gündəlik? Hə. 10 maat deyək ki. Gündəlik. Hə. 15. 15 maat? Elə olur 50. İndi bayramdan bayram olar da. Yox, nə şun hələ belə də. Gündəlik. Hə, səndə olmur heç on. Yox, heç beşə gücünə çatdırır. Yaxşı da, sən yemək yemirsən də yəqin. Çay. Çay içirsən, hə. Maşallah, çay içirsən, bu boydasın çayla. Hə, elə bu ona görə bu boyda olmuşam. Elə deyil, doktor, bəs siz deyil. Çayla, sən Allah. Niyə soruşdunuz ki, Elgiz Məli? Hə? Yox, mən öyrənmək istəyəm, görür sənin rast nə qədərdir, xərclərin nə qədərdir. Məsəl ki, elə olur 50, elə olur 10, elə olur 3, elə olur 5. Yaxşı, bəs geyimə nə qədər pul xərcləyirsən? Geyim məni ildə bir dəfə alıram. Elə alıram ki, səliqəli. Ürəyim istəyən modun olsun, modun olmasın da. Aha. Geyərəm onu. Geyməyi danışmayaq geyimdən. Hə, bu, yox indi görəcək. Şifoneri var, maşallah. Varın, geyimlərində var. Var. İndi 10-15 maddır. Sonra nədir sənin ehtiyacın belə? Can sağlığı. Yox,
Məhəbbət, pul, pul. Saf məhəbbət. Onda deyirəm saf məhəbbət. Saf məhəbbət. Yalançılıq yox. Hə? Ha? Yalançı yox. Orada min var. Sevgi məhəbbət götürmür axı. Sevgi pakdır. Ha, pakdır, düzdür. Sevgi yalançılıq götürmür. Zəfər xanım, siz deyirsiniz ki... Zəfər xanım, siz deyirsiniz ki, biz müğənni olmuşsunuz. Əmərbaş toylar aparmışsınız, maşallah. Özünüz dediniz də. Burada, yox, gizlədirsiniz. İncisəti qutarmışam. İncisəti qutarmışsınız. Mirza Əliyevəyim. Mirza Əliyevəyim. Asəf Zeynalını. İkisini də qutarmışsınız. Gözəl müğənnilərim olub. Elmirə Şabanovdan tutmuş. Şəfqə Məmmədovdan tutmuş. Demirəm, istəmirə xırdalayım o günləri. Yox, niyə xırdalamışsan, nə olsun ki? Bu müğənni olmaq bəyəm eyibdir. Olmuşam, ha. İndi bilib qəşə bil. Allah ilaha məni rəhmət eləsin. Bəh. Şeydir, nədir, bir şey oxuyasınız bizim? Allah, yox. Mikrofon yaxındır. Qurban olaram, gələn səfər. Mikrofon. Sizin yoxdur. İstəmirəm, ağladım buradakiləri. Bayram vaxtı. Mikrofonla da. Oxumuşam bir dəfə də sizin üçün də. Mən eş yadımdan çıxım mən. Gələn səfərdə, Elgiz, mən qurban olum, gələn səfər. Bana sesimi görürsən, tutulub. Hə. Oğda oxumuşam, tutulub sesim. Mən oxuyum. Hə, oxuyun. Siz də oxuyamam. Şov proqramdan da olub. Hə. Bir misra. Oxuyun. Misra oxuyun. Aha. Deməli, bu bir qəmli bir misradır. Aha. Deməli, bu dünyada heç kimim qalmayıb, heç kimə inamım yoxdur mənim. Aha. Həyata da inanmıram. Ay, alqışlar, nə gözəl. Səblidir, buna mənimki doğrudan tutmaz. O da səbli adam oxuyam. Mikrofonla da. Sesim tutulub, 3 gündə də həlak olmuşam. Niyə? Oxuyardım. Sağ.